Ölkəmizdə internetin sürəti 2,5 dəfə artacaq və bununla bir yerdə əlbəttə ki, qiymətlər də ciddi şəkildə qalxacaq. Buna səbəb nədir? Bu haqda danışacağam və öz şərhlərimi sizinlə bölüşəcəm. Bəli, bildiyiniz kimi son vaxtlar xəbərlərdə falan görmüsünüz. Yəni səbəb nədir? Niyə internetin qiyməti qalxır? Bunlar haqqında qısa formada məlumat verəcəm. Diqqətlə izləməyinizi tövsiyə edirəm, çünki hamını maraqlandıran mövzulardan biridir. Qısaca şirkətlərin verdiyi məlumatlardan danışacağam. Yəni internetin sürəti nə qədər qalxacaq, qiymətlər nə qədər olacaq, bu haqda məlumat verəcəm, daha sonra öz şərtlərimi bildirəcəm. Bəli, saytlarda falan çox güman ki, siz də görmüsünüz. Bizim indi minimal sürətimiz 30 megabitdir. Bu 30 megabit 100 megabitə qaldırılacaq və bu 100 megabitin də özünə məxsus qiyməti olacaq. Yeni məlumatlara görə 100 megabit saniyə internet üçün 25 manat ödəniş etməlisiniz. 150 megabit internet üçün 30 manat və 250 megabit saniyə internet üçün isə 36 manat ödəniş etməlisiniz. Yəni bunlar son məlumatlardır, yəni son dəqiqlikləri bunlar. Və qısaca məlumat verim sizə, buranı mütləq xahiş edirəm diqqətlə izləyin. Baxın, sizə mən burada 100 megabit saniyə internet üçün 25 manat dedim. Əgər ev telefonu istifadə edirsə və yaxud da internet kabelinizlə bir yerdə gələn televiziya sistemindən istifadə edirsə, bunun qiyməti daha yüksək olacaq. Misal üçün, mən özüm ev telefonda istifadə edirəm və 100 megabit olacaqsa, 25 manat internetin qiymətidirsə, 4 manat da əlavə telefonun puludur. Yəni 29 manat deyin siz buna. Yəni 100 megabit internet və aylıq abunə haqqı üçün, yəni telefon abunəliyi üçün siz 29 manat, qısaca yəni 30 manat ödəniş etməlisiniz. Yəni məlumat bunun kimi, digərlərində də həmçinin telefon və televiziyadan istifadə edirsək, onun da qiyməti onun üstünə əlavə olunacaq. Yəni bunu mütləq bilin, qarışdırmayın. Normalda deyən olacaq ki, 21 manat idi, bunun üstünə 4 manat əlavə edərlər, ziyanı olmaz, amma elə deyil. Əslində 21 manat sizin ev telefonu ilə ödədiyiniz pulu idi. İnternetin pulu 18 manat idi. 4 manat isə ev telefonunun pulu. Yəni bu formada. Bunlara da diqqət etməlisiniz. Məlumatların bunlar idi. Yəni sürət bu qədər qalxacaq, qiymətlər falan bunlar idi. Onsuz bu məlumatı hamıdan eşitmisiniz. Təkrar məlumat vermək istəmirəm. Gəlin indi öz şərhlərimi bildirim sizə. Yəni buna mənim fikrim nədir? O haqda danışaq. Bildiyiniz kimi Azərbaycanımızın bütün bölgələrinə Zipon, yəni fiber optik internet çəkilmişdi. Yəni bu bizim də evə çəkilmişdi. Bir 4-5 ay olar. Burada bizə verilən sürət, gördüyünüz kimi sizinlə bir yerdə bunu ölçəcəm. Burada bizə verilən sürət 30-40 megabit idi. İndi ölçəcəyik, tam dəqiq görəcəksiniz. Amma gördüyünüzdə burada sizə bir şey göstərəcəm. Cəmaatımız bunu qarışdırır. Baxın ekranda da görürsünüz. 940 megabit falan göstərir. Bu məlumatlar səhvdir. Başqa saytlarında ölçəcəyik. Görək orada vəziyyət nətər olacaq. Yəni bunu qısaca sizə deyim ki, baxın bu sürətlərdə internet almaq istəyirsinizsə, Azərbaycan kimi ölkədə gərək siz aşağısı 100-150 manat pul verəsiniz internetə. Onu da inanmıram. Bu sürətlərdə internet inanmıram ola. Yəni gigabit internet sayılır bu. Yəni bu səhv ölçür, ona görə belə göstərir. Əslində belə deyil bizim internetin sürəti. Yəni məsələmiz bu deyil əslində bizim. Burada indi bizim internetimizin sürəti 100 megabit qalxacaqsa, burada tam dəqiq bilməyə bilərik ki, həqiqətən 100 megabitə qalxacaq, yoxsa saytlarda səhv göstəriləcək. Ona görə də bunu ölçməsini tam dəqiq etmək lazımdır və mütəmadi olaraq ölçmək lazımdır ki, bax bu ay biz 100 megabit aldıq, gələn ayda 100 megabit veriləcək bizə, yoxsa yox. Çünki öz fikrimdir, bax demirəm belə olacaq. Öz fikrimdir. Birdən siz 100 megabit almışsınız, yəni 25 manat verib interneti almışsınız. Daha sonra gələn aydan baxmırsınız, deyirsiniz ki, 100 megabitdir də. Baxırsınız, görürsüz 50 megabitə düşürdü. Bilər sizdən xəbərsiz. Yəni belə problemlər ola bilər. Məncə ola bilər. Yəni mənim fikrim budur. Demirəm ha, olacaq. Elə olsa, yəni problemdir. Amma yəni mənim fikrim odur ki, olma ehtimalı çoxdur. Və bir məsələ də var ki, misal üçün qoca insan yaşayır bir evdə. O 100 megabit interneti neynəyəcək ki, öz övladları ilə, qohumları ilə, tanışları ilə görüntülü danışan adamdır, Facebooka baxan adamdır, arada kinolara falan baxan adamdır. Bu insan 100 megabit interneti neynəyəcək, nəyə istifadə edəcək? 100 megabit internet burada boşa getmiş olacaq. Yəni məsələmiz bu idi. Buna yəni heyfim gəlir ki, mənim o 100 megabit interneti ilə evlərə verincə, o qədər qiyməti qaldırincə lazımlı şirkətlər falan var, ona 1000 megabit kimi verin. Yəni 1 gigabit kimi verin. Yəni bunu edə bilərlər. Yəni bu məsələ də var ki, internetə o qədər də ehtiyacı olmayanlar, sürətə o qədər də ehtiyacı olmayanlar üçün 100 megabit artıqlıq olacaq. Yəni bu məsələ də var. Və son məsələmiz də odur ki, axırıncı məsələ, axırıncı şərhim də odur ki, sizə imkansız kasıb şəxslər var, yəni kasıb ailələr var. Bunlar burada çətinlik çəkəcəklər. Çünki mən fiber optik Azərbaycana çəkiləndə çox adamdan şikayət aldım ki, heyif deyildi, ADSL internet 10 manatımı ödəyirdim, istifadə edirdim. Ona belə şikayət edən adam, yəni 10 manatı 21 manata qaldırdılar, ona şikayət edən adam buna da şikayət edəcək. Yəni ona görə deyirəm ki, əhali biraz problem yaşayacaq bu məsələ barədə. Ona görə də yəni mənim məsələm burada budur ki, kasıb ailələr var, imkansız, yoxsul ailələr var, bunlar çətinlik çəkəcək. Onlara görə ya sürətin minimumu
biraz aşağı salınsın. Ən azından 50 megabit olsun. 50 megabit də 21 manat falan belə olsa daha yaxşı olar. Yəni mənim fikrim budur. Öz fikrimi bildirirəm burada sizə. Yəni belə olsa daha yaxşı olar. Nəysə çox uzatdım bu mövzunu. Gəlin sizinlə bir yerdə digər saytdan ölçmə edək. Görək orada nə göstərəcək nəticə. Burada baxın, download sürəti 946.11 göstərdi. Upload sürəti isə 916.29. Yəni bu sürətlər hamısı səhvdir. Normalda mənim internetimin sürəti 30 megabitdir. Hətta belə gördüyünüz bu kompüterdə qoşulub, məni izlədiyiniz telefonda qoşulub və aşağıda da 7-8 dənə telefon qoşulub. Yəni sürət normalda aşağı olmalı idi. Niyə bu qədər göstərdi? Mənə maraqlı gəlir. Bunu da araşdıracağam videodan sonra. İkinci saytımızla ölçək, yəni Fast Speed Test deyə bir sayt var. Buradan ölçəcəyik. Bura girən kimi avtomatik ölçməyə başlayır. Elə bu da girən kimi səhv ölçdü. 160 megabit saniyə göstərir. Əslində mənim internetimin sürəti 30 megabitdir və hələ 100 megabit söhbəti falan başlamayıb. Yəni gələn ayın 15-nə planlanıb, yəni avqust ayının 15-nə deyilib. Yəni bu sürət səhvdir burada. Baxın, tamamilə 100 megabit demək olar ki, ölçdü bunu. Yəni bu 100 megabit deyil. Gəlin bunun yükləmə sürətini ölçsün, ona da baxaq. 98 megabit göstərdi. Normalda bu səhvdir. Buna görə biz modemin arxasından Zipon kabelini çıxardaq, onu ölçmə aparatına taxaq, o formada ölçək ki, bizə dəqiq nəticələr göstərsin. Bu nəticələr səhvdir. Yəni tam dəqiq, bunlar dəqiq deyil, inanmayın bunlara. Baxın, gördüyünüz kimi burada da upload 92 megabit saniyə göstərdi. Yəni saytlar arasında ciddi miqdarda fərq var. Yəni onsuz bu da səhv göstərir. Bu nəticə də səhv göstərir. Yəni ikisi də səhvdir. Bunlar ikisi də səhv göstərir. Ona görə də yəni bunlara inanmayın. Ölçmək istəyirsinizsə dediyim kimi Zipon fiber optik modeminizin arxasına yaşıl fiber optik kabel var. Onu ayırın. Yəni onu siz etməyin. Onu usta gəlsə ustaya etdirin. Ustanın üstündə kiçik telefona oxşar bir ölçmə aparatı olacaq. O tam dəqiqliklə ölçür sizin üçün. Yəni onunla ölçməyinizi tövsiyə edirəm. O tam dəqiq ölçəcək. Və son şərhlərimi də deyim, videomuzu sonlandıraq. Qısaca onu deyim ki, 100 megabit internet deyirlər. Tutaq ki, 100 megabit interneti həqiqətən də verdilər. Mən özüm indi 21 manatlıq paketdən istifadə edirəm. Yəni 18 manat internet, 4 manat isə ev telefonu, yəni abunəçi haqqıdır. Bunu istifadə edirəm. Mənim üçün fərqi yoxdur. Bu qalxacaq 25 manat internet olacaq. 4 manat isə ev telefonu. Yəni bu mənə ziyan olmayacaq. 29 manatı mən yenə verib istifadə edəcəm. Amma burada mən sizə bayaq da qeyd etdim ki, fiber optik internet yeni çəkiləndə qoca insanlar var idi, imkansız şəxslər var idi. Yəni bunlar mənə şikayət edirdi ki, boş yerə xərcdir bu, lazım deyildi əslində. 10 manat verib istifadə edirdik də. Nə fərqi oldu ki, sadəcə gəlib modemi dəyişdilər, interneti dəyişdilər, kabelləri dəyişdilər, qiyməti qaldırdılar. Yəni məsələ düzdür, belə deyil. Əslində düzdür, sürət qalxıb. Sürətdə ciddi fərq var. Mən özüm video falan yükləyəndə ADSL internetə 5 saatda falan yükləyirdim videonu. Bildiyiniz kimi ADSL internetdə qarşıya yükləmə, yəni upload sürəti 1 megabit idi. Ona görə də bayaq qeyd etdiyim kimi bir videonu YouTube-a yükləmək istədiyimdə bu 5-6 saat çəkirdi. Yəni mənim üçün çətinlik yaradırdı bu da. Yəni ardı-bardı video falan ata bilmirdim. Məncə görə həftədə 2 dənə falan video atam ki, bunu tam tənzimləyəm. Amma fiber optikdə belə deyil. Ürəyim istədiyi vaxt videonu yükləyə bilirəm. Dediyim kimi 5-6 GB-lıq video 10 dəqiqəyə, 15 dəqiqəyə yükləyir. Düzdür, mənim üçün ciddi fərqi var və mən bunu istifadə edəcəm nə olsa. Qiyməti qalxsa da, qalxmasa da mən bunu alıb istifadə edəcəm. Amma bayaq qeyd etdiyim kimi qoca ahıl insanlar var və yaxud da telefondan, kompüterdən az istifadə edən şəxslər var. İmkansız yoxsul şəxslər var, ailələr var. Bunlar üçün çətin olacaq. Yəni məsələmiz budur. Bu barədə sizin şərhiniz nədir? Yəni mən öz şərhlərimi dedim, bunlar idi. Sizin şərhiniz nədir? Bunları kommentlər bölümünə yazaraq öz şərhinizi bildirə bilərsiniz. Yəni məncə bu ciddi məsələdir. Bu danışılmalı məsələlərdən biridir. Bu məsələ üstündə bir müddət qalmalıyıq, söhbət eləməliyik ki, izləyici bunu başa düşsün ki, sürət də qalxır, sürətlə bir yerdə ödənişi də qaldırılır. Yəni bunu hər kəs başa düşməlidir. Yoxsa anlayışı olmayan şəxslər başa düşəcək ki, yalnız qiyməti qaldırırlar, eyni sürəti bizə satırlar. Yəni əslində məsələ bu deyil. Yəni məsələmiz bu idi. Çox uzatmağa ehtiyac yoxdur. Düzdür, biraz boş danışdım kimi hiss elədim özümdə. Çünki çox danışılası mövzulardan deyil bu. Yəni onsuz internetdə falan özünüz bunu araşdırırsınız, özünüz görmüsünüz. Sadəcə YouTube kanalımızda ictimai bölümündə bu mövzu seçilmişdi deyə bunu çəkmək məcburiyyətində qaldım. Gördüyünüz kimi ictimai bölümündə seçilən mövzular arasında bu mövzu daha çoxdur. Yəni 62% ilə seçilib, yəni məcbur qaldım bunu çəkim. Əslində digər 3 videonu da çəkə bilərdim, amma istək bunun üzərinə oldu.
Ona görə də bunu çəkdim və bayaq qeyd etdiyim kimi bu mövzu barədə sizin şərhləriniz nədir? Bunu aşağı kommentlər bölümünə yazmağınızı tövsiyə edirəm. Və videomuzu sonlandırmazdan qabaq sizə bir şey də deyim ki, mənə dəstək olmaq istəyirsinizsə, aşağıdan kanalımıza abunə olub videomuza like ataraq mənə dəstək ola bilərsiniz və hər videomuzun axırında bir açar söz deyirəm. Gördüyünüz kimi bunlar da açar sözlərimizdir. Keçən videomuza yazılan açar sözlərdir. Bu videomuzun da açar sözü internet qiymətidir. Yəni internet qiyməti sözünü kommentlər bölümünə yazsaz, bundan sonrakı videoda sizin şərhinizi paylaşacağam. Yəni internet qiyməti sözünü şərhlər bölümünə yazın ki, sizin də şərhlərinizi gələcək videoda paylaşım. Nəysə, mövzunu çox uzatmağa ehtiyac yoxdur. İnşallah belə videolarımızın davamı gələcək və bayaq da qeyd etdiyim kimi ictimai bölümündən keçib video fikrin siz seçə bilərsiniz. Hər videodan 3-4 gün qabaq mən bunu paylaşacağam. Gəlib buradan video fikrini seçə bilərsiniz. Yəni hansı video gəlsin istəyirsinizsə onu siz təyin edə bilərsiniz. Gələcək videolarımızda görüşərik. Sağ olun, salamat qalın.